Salam, dəyərli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişinin növbəti buraxılışı efirdədir. Bu dəfəki qonağımız Nida Vətəndaş Hərəkatının İdarə Heyətinin üzvü Turqut Qəmbərdir. Biz onunla ölkədəki ictimai-siyasi durumu müzakirə edəcəyik. Xoş gəlmişsiniz Turqut bəy. Xoş gəldik. Əvvəlcə referendumla bağlı soruşacağım ki, mövqeyi nədən ibarətdir Nidanın? Referendumla bağlı biz mövqeyimizi əvvəldən açıqlamışdıq. Yəni bizcə bu tələsik, heç bir ictimai müzakirə aparılmadan verilmiş bir referendum qərarı idi. Referendumda təklif olunan dəyişikliklər də Azərbaycandakı demokratiya ilə bağlı durumun daha da pisləşməsinə, ölkənin avtoritarlaşmasına və mülkiyyət hüququ ilə bağlı problemlərə gətirib çıxaracağına görə biz bu referendumda təklif olunan dəyişikliklərin əleyhinə əvvəldən təbliğat aparmışıq və ona mövqeyimiz bir məna olaraq mənfi olub. Ölkənin gələcəyi üçün hansı təhlükələri görürsünüz konkret olaraq? Yəni, ilk növbədə zatən Azərbaycanda super prezident respublikası idi. Yəni, səlahiyyətlərin mütləq əksəriyyəti prezidentdə idi və icra edici hakimiyyətdən qanunverici hakimiyyət arasında balans pozulmuşdu. İndi bu balans ümumiyyətlə, demək olar ki, mövcud deyil. Çünki, məsələn, prezident istədiyi vaxtda parlamenti buraxa bilər. Prezident heç kim qarşısında cavabdehliyi olmayan vitse-prezidentləri təyin edə bilər. Və bu kimi bir sıra digər məsələlər var ki, göstərir ki, Azərbaycanda avtoritarlaşma daha da dərinləşəcək. Hakimiyyətin bir əldə, çox kiçik bir qrup daxilində təmərküzləşməsi prosesini görürük biz. Referendumdan sonra ölkənin gələcəyi, siyasi mühitlə bağlı hansı proqnozlarınız var? Nə düşünürsünüz? Bir gənc olaraq, Nida təmsilçisi olaraq. Proqnozlaşdırmaq çətindir. Yəni, nəyin necə olacağını demək indidən çətindir. Çünki çox mürəkkəb dövrdəyik biz. Yəni, hal-hazırda iqtisadi böhran tüğyan eləyir ölkədə. Vətəndaşların narazılığı artıq bir sıra hallarda görürük ki, aktiv şəkildə, ictimai şəkildə üzə çıxır. Bu, həm bu ilin əvvəlində olan regionlardakı aksiyalarda gördüyü, həm də ki, son referendum qabağı aksiyalarda daha çox adamların, daha çox vətəndaşımızın qatılmasında gördük və ümumiyyətlə, sosial şəbəkələrdə bunu görə bilərik. Yəni, sosial sifariş ondan ibarətdir ki, ölkədə islahatlar başlamalıdır. İndi, hakimiyyət deyir ki, biz islahatlara başlamışıq, konstitusiyada ona görə dəyişirik ki, bu islahatlara belə deyim, qanunverici islahatlar üçün bir qanunverici baz olsun, ona bir əsas olsun, islahatları daha rahat, daha çevik aparmaq üçün. Amma heç bir islahat başlamayıb, əksinə, yəni hakimiyyət əvvəlki mövqeyindədir, insanları müxalif mövqeyinə görə həbs edir, onlara təzyiq edir, onlara belə deyim, pis münasibət göstərir və hal-hazırda mən görmürəm ki, hakimiyyət islahatlara başlamaqla bağlı bir iradəsi var. Bu barədə söz-söhbət gedir, amma heç bir əməli addım atılmayıb. Və referendum onu göstərir ki, ümumiyyətlə, mövcud hakimiyyət bu islahatların aparılmasında maraqlı deyil. Belə görünür ki, təəssüf ki, hakimiyyət daha da avtoritarlaşır ki, özünü öz düşüncələrinə görə qoruya bilsinlər. Bəs referendumu hansı təhlükələrdən sığortalanmaq üçün keçirdi hakimiyyət? Yəni, sual oluna bilər ki, yəni, problem var idi mi? Zatən hakimiyyət bütün hər şeyə nəzarət eləyir. Zatən hakimiyyətin mütləq əksəriyyəti çox kiçik bir qrupun əlində cəmləşib. Amma görünür ki, ümumiyyətlə, yəni, çox dişsiz parlamentimiz var. Tamamilə icra edici hakimiyyətdən asılı olan bir parlamentimiz var. Amma hətta bu parlamenti də düşünürlər ki, hər hansı bir böhran anında, hər hansı bir problem baş verəcək anda hakimiyyət üçün təhlükə ola bilər. Hətta belə bir parlamenti də istəmirlər və düşünürlər ki, hətta belə bir parlamenti istənilən məqamda buraxmaq səlahiyyəti deməli, prezidentdə olsun, dövlət başçısında olsun. Bu baxımdan özlərini bütün məsələlərdə, bütün tərəflərdən sığortalamaq istəyirlər. Referendum ərəfəsində Nida Vətəndaş Hərəkatının aktivliyi, fəallığı əvvəlki dövrlərdən xeyli az idi. Aktivliyi müşahidə olunmadı. Niyə prosesin üstündən sükutla keçdiniz? Mən deməzdim ki, prosesin üstündən sükutla keçdik. Həm mövcud olan prosesə qoşulduq, həm özümüz bəzi şeylər eləməyə çalışdıq.
nəzərə almaq lazımdır ki, yəni fəaliyyət üçün alan türkülər demişkən çox daralıb Azərbaycanda və sadəcə bizim referendum dövründə etdiklərimiz məsələləri sizə burada qeyd edeyim. Buyurun. İlk növbədə biz deməli o dövrdə iki təşəbbüs qrupu var idi referendum əleyhinə təbliğat aparacaq. Onlardan biri Respublika Təşviqat Qrupu imza topluyurdu və biz imza toplama prosesində aktiv iştirak elədik və bir xeyli imza topladıq. Vətəndaşların qapılarına getdi, vətəndaşlarla birbaşa ünsiyyətdə olduq Azərbaycanın. Əsasən Bakıda, bir sıra digər regionlarda da bu proses getdi. Bu kifayət qədər böyük bir prosesdir və 10 gün ərzində, 12 gün ərzində biz bu işlə məşğul olduq. Bu bir. İkincisi, biz aksiyalara qatıldıq. Amma aksiyalarda nida üzvlərinin sayı o qədər də yetərli deyildi. Əvvəlki, məsələn, 2013-lə müqayisədə xeyli az idi. Səbəb yəni, nə oldu? Onu demək, yəni onu hesablamaq çətindir. Yəni, deyim ki, yəni kifayət qədər normal bir qatılım olmuşdu. Bəlkə 2013-dən sayı-basay müzakirə, müqayisə eləsə bəlkə fərq olacaq. Mən elə bir xüsusi fərq görmədim. 2016-cı ilin referendumun ərəfəsində olan aksiyalara qatıldıq orada. Aksiyaların birində bizim idariyyət üzvlərimizdən biri Ülvi Əsənli çıxış elədi. Daha sonra biz referendum əleyhinə öz mövqeyimizi açıqlayacaq bir video ərsəyə gətirdik, onu təqdim elədik ictimaiyyətə. Daim referendum əleyhinə təbliğat apardıq. Bir sıra üzvlərimiz referendumda müşahidəçilik elədilər. Yəni, mümkün nə var idisə referendumdan bağlı anti-təbliğat aparmaq üçün, bunun referendumun zərərini insanlarımıza çatdırmaq üçün NİDA bütün bu prosesdə əvvəldən sona qədər iştirak elədi. Bəs referendumdan sonra əvvəl yəni ekspertlər iddia eləyir də ehtimal edirlər ki, həbslər ola bilər, repressiyalar ola bilər. İndi referendumu artıq Konstitusiya Məhkəməsi də təsdiqlədi. Nə gözləyirsiniz? Ehtimallarınız varmı sizin? Biraz bundan öncəki sualı oxşadı. Yəni hakimiyyətin nə edəcəyini proqnozlaşdırmaq çətindir, amma bir də onu qeyd edeyim ki, bugün deməli Müsavat Partiyasının başqanı və Milli Şuranın Koordinasiya Şurasının bir neçə üzvünü baş mütəşəkkil cinayətkarlığa bandatil deyilən quruma çağırdılar və bu qurumda yəni ki ora dəvət, ora çağırılma bir təzyiq vasitəsi kimi qiymətləndirilə bilər. Bu ola bilsin önümüzdə baş verəcək hadisələrin bir belə deyim, bir siqnal ola bilər ki, hakimiyyət bundan sonra da repressiya xəttindən əl çəkmək istəmir. Bundan sonra da müxalifəti qorxutmaqla, onu təhdidlərlə zəiflətmək istəyəcək və ölkədə normal siyasi prosesin getməyində maraqlı olmayacaq. Referendum ərəfəsində müxalifət 3 etiraz aksiyasından kifayətləndi. Bu, gənc olaraq, gənclər hərəkatının üzvü olaraq qan edirmi nidanı sizi? Yəni, mənim şəxsi mövqeyim ondan ibarətdir ki, zaten bu dönəmdə referendum ərəfəsində aksiyaların mahiyyəti ondan ibarət idi ki, müxalifət kütləvi formada bu dəyişikliklərin əleyhinə olduğunu göstərsin, nümayiş etdirsin. Və 3 aksiya bunun üçün kifayətdir. Orada bu dəyişikliklər əleyhinə arqumentlər səsləndirildi, referendumun mahiyyəti barədə danışıldı, insanlar bir yerə toplaşıb ona qarşı etiraz elədilər. Bu da yəni ki, hər həftə, 2 həftədən bir həftədə 2 dəfə mitinq keçirməyin bir mənası yoxdur məncə. Mənə elə gəlir. Etiraz bildirildi, məsələlər müzakirə olundu, arqumentlər deyildi. Yeganə yaxşı məsələnin daha yaxşı olması üçün, bu aksiyaların daha güclü keçirilməsi üçün düşünürəm ki, gərək bütün müxalif qüvvələr birgə aksiyalar təşkil edərdilər. Təəssüf ki, bu alınmadı. İndi önümüzdəki sizcə dönəmlərdə nə ilə bağlı idi Milli Şuranın müsabatın mitingindən daha bir gün öncə yenidən miting elan eləməsi? O, məsələ, çünki bu çox tartışıldı sosial mən şəbəkədə. Mən detallara toxunmaq istəmirəm. Sadəcə və düşünürəm ki, önümüzdəki, bundan sonraki duruma baxmaq daha xeyirli olar və ümid edirəm və düşünürəm ki, və bu istiqamətdə də fəaliyyət göstərəcək ki, bundan sonra bu tipli mövzularda, yəni bütün müxalifətin bütünlüklə vahid mövqeyi olacaq məsələlərdə ən azı aksiyaların təşkilatçılığında, iştirakında
vahid bir mövqe olsun, ümumi bir iş olsun. Nida Vətəndaş Hərəkatı hansı aksiyaya, Milli Şuranın yoxsa Müsavatın aksiyasına daha çox dəstək verdi? Necə düşünürsünüz? Hər iki üç aksiya oldu. İki Milli Şura, bir Müsavatın. Bütün aksiyalara qoşulduq təşkilat olaraq, bütün aksiyalarda iştirak elədik, yəni, bərabər dəstək verdik. Nida olaraq 2013-cü ildə müxalifətin vahid namizədini dəstəkləmişdiniz. İndi necə 2018-də yaxud hətta bildirilir ki, bu ilin sonuna qədər növbədən kənar prezident seçkisi keçirilə bilər. Yəni, müxalifətin vahid olaraq bir araya gələcəyini və vahid namizədlə çıxış eləcəyini gözləyirsinizmü? Birincisi, siz vurguladığınız kimi hələ bilmirik, seçki 2018-də olacaq, yoxsa bəzi mülahizələrə görə ola bilər ki, hətta bu ilin sonuna qədər oldu. Seçki təyin olunsun, vaxtını bilək, ona uyğun da davranılacaq. Ona uyğun da yəqin bütün müxalif qüvvələr, prezident seçkiləri, növbədən kənar prezident seçkiləri və ya parlament seçkiləri təyin olunsa, bununla bağlı fikir mübadiləsi aparacaq, o müvafiq qərarlar veriləcək. Yəni, hələ ehtimallar müzakirə olunmuyor Nidada? Ümumi müzakirə olunur ehtimallar, amma konkret hər hansı bir, belə deyim, nə hakimiyyət tərəfdən konkret bir qərar yoxdur ki, prezident seçkiləri elan olunur ya yox. Buna görə də hər hansı bir qərarı biz də verə bilmərik. Çünki biri var, 2018-dən bağlı planlı şəkildə bilinir ki, seçkilər o vaxt olacaq, onunla bağlı hazırlaşmaq, bir fəaliyyət planı qurmaq. Bir də var ki, bilinmir ki, 2 aydan sonra mı olacaq bu, 3 aydan sonra mı olacaq, ona görə hər hansı bir dəqiq qərar vermək mümkün deyil. Hakimiyyətin bu referendumdan sonra növbəti bir referenduma, Qarabağla bağlı referenduma hazırlaşdığı da iddialar sırasındadır. Bu barədə müzakirələr gedir. Bu gəncliyi narahat edirmi Qarabağ ətrafında gedən müzakirələr? Təbii Qarabağ məsələsi bizi çox narahat edir və narahat edən əsas məsələlərdən biri odur ki, konkret olaraq nəyin müzakirə olunduğunu, hansı məsələnin, yəni, belə deyim, hələ nəyin müzakirə olunduğunu biz bilmirik. Bu açıqlanmır ictimaiyyətə, gəncliyə, insanlara, vətəndaşlarımıza açıqlanmır. Ona görə bilmirik ki, referendum, tutaq ki, referendum olsa orada sual olaraq nə veriləcək və s. və bu qəbildən. Ona görə əsas məsələ, bizi narahat edən məsələ, başa düşürəm, diplomatik danışıqlardır. Burada müəyyən qədər gizliyi olmalıdır, müəyyən qədər konfidensiyallıq olmalıdır. Ancaq müzakirələrin ümumi konturları barədə, ümumi müzakirə olunan məsələlərlə bağlı ümumi bir təqdimat olmalıdır ictimaiyyətə. Bu, cəmiyyət tərəfindən də müzakirə olunmalıdır. Bunun müzakirələri təşkil olunmalıdır. Televiziyada da, ictimai televiziyada da, müxtəlif yerlərdə. Ona görə təbii ki, narahatçılıq var. Bilinmir ki, referendum olacaqmı, olmayacaqmı, hələ çox belə primitiv müzakirə səviyyəsindən hələ mən inanmıram ki, bu dəqiqə o referenduma gedilsin. Amma istənilən halda bununla bağlı danışıqlara, ictimaiyyətə məlumat verilməlidir. Bir müddət əvvəl Nidanın idarə heyətinə yenidən seçkilər keçirildi və üzvlərdən biri, idarə heyətində üzvlərdən biri olaraq siz seçildiniz. Niyə məhz siz, niyə rəhbərlikdə o qədər də yenilənmə olmur? Çünki siz ilk idarə heyətində də seçilmişdiniz, Nidanın yaradıcılarından biridiniz, bir dönəm sonra yenidən gəldiniz. Yəni, ildə bir dəfə bizdə idarə heyətində seçkilər keçirilir və bu idarə heyətində 7 nəfər təmsil olunur və hər dəfə yenilənmə olur, çünki eyni 7 nəfərin seçilməsi indiyə qədər olmayıb. Hər dəfə ən azı 1, 2 ya 3 nəfər yeni sima idarəyətinə gəlir və mən sadəcə düşündüm ki, kifayət qədər mürəkkəb dönəmə daxil oluruq. İqtisadi böhran daha da şiddətlənir. Digər tərəfdən hakimiyyətinin represiyaları da, represiyalarında güclənmə ehtimalı var. Ona görə düşündüm ki, öz təcrübəmlə qərar vermə prosesində iştirak eləsəm yaxşı olar. Odur ki, namizədliyimi vermək qərarına gəldim və seçildim. Elə dönəmlər olub ki, mən idarə heyətində təmsil olunmamışam. Yəni, Nidada elə bir problem yoxdur. Çalışırıq ki, bu təşkilatda daim liderlər yetişsin. Bayım Azərbaycanda demokratik dəyişikliklər uğrunda mübarizə aparacaq parlaq simalar yetişsin. Və mənə elə gəlir ki, müəyyən qədər buna nail ola bilirik. Əsas məqsəd odur ki, yəni,
nida hər hansı bir konkret bir simanın ətrafında olmasın. Ona görə yəni müxtəlif ona görə 7 nəfərdən ibarət idarə heyətimiz var, müxtəlif simalarımız var və bu simaları ictimaiyyətə təqdim eləmək üçün hamısını təqdim eləməyə çalışırıq. Amma bu cür fikirlər vardır ki, seçkiyə, idarə heyətinə üzvlüklə bağlı seçkiyə kifayət qədər maraq göstərmədi gənclər. Səbəb nə idi? Yəni namizəd yetərli qədər namizəd tapmaq mümkün deyildi. Yox, elə bir şey olmadı. Yetəri qədər namizəd oldu. Normal da seçki oldu. Yəni bu tipli müzakirə mən heç yerdə rast gəlməmişəm. Düz ona görə bilmirəm. Bu mübahisələr və şayələr nəyə əsaslanır? 2013-dəki həbslərdən, yəni əvvəlki nidadan xeyli zəifsiniz. İhtimalları bölüşürsünüz. 2013-dən müqayisədə ümumiyyətlə Azərbaycan müxalifətində bir durum dəyişdi. Çünki hakimiyyət daha da avtoritarlaşdı. Hakimiyyət 2013-dən başlayaraq kütləvi həbslərə start verdi və hədəflərdən biri biz idik. Rəhbərlikdən bir neçə nəfər daxil olmaqla ümumiyyətlə 8 nəfər həbs edildi. Cəmi 2 yaşı olan bir təşkilata qarşı bu çox, yəni şiddətli bir hücum idi. Buna baxmayaraq biz ayaq üstə qalmağı bacardıq və həmin dövrdən 3 il keçib tarixdə bir neçə gənclər təşkilatlarını görmüşük ki, bir zərbə ilə aşıblar və ya bir müddət fəaliyyətdən sonra soyuyublar, prosesdən çəkiliblər. Biz 5 ildir ki, ortadayıq, meydandayıq. Hansı hədəflərinizə çata bildiniz o 2011-də yaranarkən qoyduğunuz hədəflərə? Bizim hədəfimiz Azərbaycanın demokratikləşməsidir. Bu hədəfə təəssüf ki, nail ola bilməmişik və bu sahədə hətta deyərdim ki, Azərbaycanda bir regres gedib. Yəni, heç bir progres yoxdur, heç bir inkişaf yoxdur demokrasiya quruculuğu istiqamətində və təəssüf ki, bu tam olaraq yalnız bizdən asılı olan məsələ deyil. Biz bu prosesə töhfə vermək istəyirik, biz bu prosesə belə deyim, güc qatmaq istəyirik. Və dediyim kimi, bütün bu represiyalara baxmayaraq biz ayaq üstə qala bildik. Bütün bu represiyalara baxmayaraq biz əvvəl məşğul olduğumuz fəaliyyət formalarına indi də məşğuluq. Sadəcə, belə deyim, ümumi represiv mühit, hakimiyyətin insanları siyasi prosesdə iştirakdan çəkindirmək üçün bacardığını eləməsi həm həbslərlə, həm təhdidlərlə, həm maddi problemlər yaratmaqla, həm universitetdə gənclər üçün problem yaratmaqla, həm iş yeri tapmaq, müxalifətçilərin iş yeri tapmaq problemi nəzərə alsaq, buna rəğmən yəni, kifayət qədər aktiv fəaliyyət deyək biz. Hazırda bir neçə nida üzvü hələ də həbsdədir. Təşkilat onların azadlığa buraxılması istiqamətində hansı addımlar atır? Nələri planlayırsınız? Yəni, bacardığımızı eləyirik. Həm beynəlxalq ictimaiyyət arasında həbs olunan üzvlərimizin tanınması, onların müdafiəsinin təşkil olunması, onlarla bağlı kampaniyaların aparılması üçün əlimizdən gələni eləyirik. Təsadüfi deyil ki, hal-hazırda, məsələn, ən çox adı çəkilən siyasi məhbuslardan biri İlkin Rüstəmzadədir. Artıq 3 ildən çoxdur ki, həbs olunub. Və yəni hər dəfə 3-4 yəni onlarla siyasi məhbusumuz var. Hər dəfə 3-4 siyasi məhbusun adı çəkiləndə həm də ilkinin adı çəkilir. Digərləri nisbətən son vaxtlar, məsələn 3 nəfər 2016-cı ildə həbs olunub. Yavaş-yavaş onların da belə deyim, ictimai profilləri beynəlxalq qurumları tanınmağa başlayır. Onların müdafiəsi ilə bağlı işlər gedir. Həm də yerli ictimaiyyətlə iş görürük, istəyirik ki, bu insanlar tanınsın, istəyirik ki, vətəndaşlarımız bilsinlər ki, bu insanlar Azərbaycanda hakimiyyətin siyasi represiyalarının qurbanları olublar. Sosial şəbəkələrdə bununla bağlı iş gedir. Onların hüquqi müdafiəsini təmin edirik, vəkillə təmin edirik, ailələri ilə daimi kontaktdayıq. Yəni, mümkün olan nə varsa, təəssüf ki, bizim belə artıq acı təcrübəmiz var 2013-cü ildən bəri. Yəni, mümkün olan nədirsə, hamısı bizim həbsdə olan üzvlərimizin rahatlığı və müdafiələrinin daha peşəkar şəkildə aparılması üçün edilir. Ümumilikdə götürdükdə, hazırda ölkədə gənclik haradadır? Belə bir sual verəcəm. Ölkə gənclərinin, yəni siyasətə qoşulması, siyasi fəallığı qane edicidirmi? Yox, təbii ki, qane edici deyil. Gənclərimiz
təəssüf ki, siyasi prosesdə aktiv iştirak etmirlər. Tək gənclərimiz deyil, ümumiyyətlə vətəndaşlarımız siyasi prosesdə aktiv iştirak etmirlər. Amma mənə elə gəlir ki, bu yavaş-yavaş dəyişir. Niyə görə dəyişir? Çünki sosial şəbəkələrdə biz bunun işarətlərini artıq görməyə başlayırıq. Təbii ki, əsas faktor həm də iqtisadi böhrandır. İnsanlar iqtisadi böhranın yaratdığı ümitsizlik, sonra işsizlik, korrupsiyanın daha da ölkədə daha da ağırlaşması, insan hüquqları pozuntuları və bu qəbildən problemlər artıq insanları bir xeyli dərəcədə bezdirir və əgər əvvəl bir ümid var idisə ki, tamam, neft pulları ölkəyə axacaq, yavaş-yavaş dəyişəcək, yavaş-yavaş insanların bizneslə məşğul olmağa, pul qazanmağa imkanı olacaq, nə bilim, gənclər xaricdə oxuya biləcək, qayıdacaq. Yəni, bəzi ümidlər var idi. İndi təəssüf ki, bu iqtisadi böhranla bu ümidlər də demək olar ki, sıradan çıxıb və bu tamamilə labüd bir prosesdir ki, insanlar, xüsusən gənclər bir məqamdan sonra düşünəcəklər ki, bundan çıxış yolu olur ki, etiraz eləmək lazımdır. Ölkədə vəziyyəti düzəltmək üçün, ölkədə islahatların, demokratik və iqtisadi islahatların başlaması üçün təzyiq etmək lazımdır, etiraz etmək lazımdır. İndi görəcək, bəzi gənclər təəssüf ki, ölkəni tərk edirlər. Yəni, bu həm təhsilli, savadlı gənclərimiz var ki, düşünürlər ki, bu ölkədə artıq edəcək heç nə yoxdur. Gedirlər Avropaya, Amerikaya, digər qərb ölkələrinə. İş tapırlar orada, yerləşirlər, orada yaşayırlar. İndi belədir ki, insanların bir həyatı var, özləri qərar verirlər ki, bu həyatlarını necə yaşasınlar. Heç də hamı düşünmür ki, onlar nəyinsə uğrunda mübarizə aparmalıdırlar, nəyinsə uğrunda özlərini fəda etməlidirlər. Heç kimi yəni burada günahlandıra bilməz. Hamının öz həyatı var və öz seçimini edir. Mən də məsələn bir çox digər gənclərdə seçim etmişik ki, Azərbaycanda qalıb mübarizə aparmaq lazımdır. Bura bizim vətənimizdir. Biz çalışmalıyıq ki, məhz vətənimiz insanlarımızın layiq olduğu həyat səviyyəsini təmin edəcək vəziyyətə gəlsin. Sizcə indiki dövrdə, indiki sosial-iqtisadi böhranın olduğu şəraitdə, ağır şəraitdə, həmçinin represiyaların gözlənildiyi, daim da baş verdiyi bir şəraitdə ölkə gəncliyi nə edə bilər? Yəni, nə etməlidir vəziyyətdə durumu dəyişmək üçün? Ölkə gəncliyi daha aktiv olmalıdır. Ölkə gəncliyi siyasi proseslərə qoşulmalıdır. Və bu, yenə deyirəm, bunu gəncliyi üzərində fokuslaşdırmaq da tam olaraq doğru deyil. Bütün vətəndaşlara aiddir. Bu, sadəcə gənclik daha aktiv kəsim olduğuna görə, xüsusən gənclərə, universitet tələbələrinə daha aktiv iştirak eləməlidirlər sosial şəbəkələrdə gedən müzakirələrdə, siyasi proseslərdə daha aktiv iştirak eləməlidirlər. Yəni, referendum elə bir məsələ idi ki, məncə, xalqın əksəriyyəti ya ümumiyyətlə bu məsələyə qarışmırlar o baxımdan ki, düşünürlər ki, onların hər hansı bir iştirak heç nəyi dəyişməyəcək. Amma bir xeyli adamda mənə elə gəlir ki, əksəriyyət o dəyişikliklərin əleyhinə idi. Çünki görünən buydu ki, bu dəyişikliklər insanlara xeyir gətirməyəcək, adi bir vətəndaşın marağında deyil. Ən az ona görə ki, orada ortada bir mülkiyyət hüququ məsələsi var ki, hakimiyyət indi hər hansı humanitar və sosial əsaslarla insanların mülkiyyətini, torpaq sahəsini insanlardan ala bilər. Belə şeylər insanları təbii ki, narazı salırlar. Buna baxmayaraq, biz siyasi prosesdə, iştirakda kütləvi artım görmədik. Müəyyən aktivləşmə oldu, yeni insanlar, yeni simalar gəldilər, amma daha çox ola bilərdi və görünür ki, hələ insanların belə deyim, qəzəbi, narazılığı hələ də o səviyyə deyil ki, siyasi prosesdə iştirak daha kütləvi forma alsın. Sizcə, seçki komissiyalarının indiki durumu, acınacaqlı durumu, üstəgə hakimiyyətin saxtakarlıq mexanizminin ildən ilə təkmilləşdiyi məqamda seçkidə iştirak lazımdırmı? Baxır seçkiyə. Mən ona inanıram ki, onu düşünürəm ki, seçki prosesində iştirak mütləq vacibdir. Yəni, bu seçki prosesinə imza toplama daxildir, vətəndaşlarla ünsiyyət imkanı daxildir. Bütün problemlərə baxmayaraq, ən azı bunu edə biləriksə, vətəndaşlarla ünsiyyət saxlamaq üçün bir legal imkanımız varsa, ondan istifadə etməliyik. Amma sırf həmin seçki günü
gedib səs verməkmi, verməməkmi, o artıq təəssüf ki, o qədər də əhəmiyyət kəsb eləmir. Nəyə görə? Çünki əvvəllər seçkiyə getməyən insanların bülletenlərini istədiyi formada doldurub atırdılar. İndi ümumiyyətlə ona fikir verən yoxdur. Topa bülleten atırlar və nəticələri istədikləri kimi dəyişə bilirlər. Və tutaq ki, referendumda kvorum məsələsi var idi. 25%-dən az vətəndaş səs versəydi, nəticələr tanınmayacaqdı. O baxımdan haradasa məntiqli olardı ki, insanlar referendumda iştirak etməsinlər. Amma hamı bilir ki, bu texniki məsələdir. İstədikləri faizi ora yazırlar. Lap sən seçkiyə getsən də sənin bülletenini saxtalaşdıracaqlar, getməsən də. Ona görə də, bəli, seçki prosesində iştirak etmək lazımdır mütləq. Bu təbliğat vasitəsindən bacardığımız qədər istifadə etməliyik. Amma sırf seçki günü gedib səs vermək və verməmək, bu təəssüf ki, bu çox acınacaqlı, biraz da faciəvi bir haldır ki, bu heç nəyi dəyişmir Azərbaycanda. Tamam, təşəkkür edirəm sizə ətraflı cavablar üçün. Siz sağ olun. Hörmətli Kanal 12 izləyiciləri, bu dəfəki qonağımız Nida Vətəndaş Hərəkatının İdai Heyətinin üzvlərindən Turqut Qəmbər idi. Biz onunla əsasən referendumdan bağlı məsələləri müzakirə etdik. Bizi izləməyə davam edin.